3 oğlum harbiçidir. 44 günlük müharibədə müharibə iştirakçıları. Mənim problemim qaz xətti ilə bağlı problem qalmaqda davam edir. Dəfələrlə müraciət etmiş. Heç bir nəticəsi, müsbət cavab ala bilməmişəm. Kanalımıza müraciət edən Astara rayon sakini Şahin Fərəməzov bildirir ki, o keçmiş hərbiçi olub və 3 oğlu isə 44 günlük vətən savaşında iştirak edib. Vətəndaş deyir ki, qaz xətləri olmadığından qazdan istifadə edə bilmir. Azərqaza müraciət etsə də heç bir nəticəsi olmayıb. Əlavə edir ki, Astarada açıq mikrofon aksiyası zamanı problemini dilə gətiriblər və hərbiçi ailəsi olduğu üçün qaz xətti çəkiləcəyi vədi verilsə də, sonradan vədlərə əməl edilməyib. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Salam möhtəram prezident İlham Əliyev və birinci xanım Mehriban xanım, gözəl ana, Mehriban ana. Mən Astara rayonu Təngərüd kənd sakini keçmiş hərbiçi Şahin Fərəməzov. 3 oğlum hərbiçidir. 44 günlük müharibədə müharibə iştirakçılarıdır. Sizdən artıq dərəcə xahiş edirəm, mənim problemim qaz xətti ilə bağlı problem qalmaqda davam edir. Dəfələrlə müraciət etmiş. Heç bir nəticəsi, müsbət cavab ala bilmiş. O insult xəstəsiyəm. Aldığımız o pensiya pulu, onunla qaz xəttimə çəkə bilmərəm. Mən sofa 350 metrədir. Bizim məhəllədə qaz xətti var. 6 ayda qazdan istifadə edilir. Biz də 3 ay bundan qabaq Astarada açıq mikrofon aksiyası keçirilmişdir. Mən xəstə olduğuna görə, insult xəstəsi olduğuna görə bu tədbirdə iştirak edə bilmədim. Yoldaşımı göndərdim ki, orada iştirak eləsin. Orada da vəd vermişdilər ki, bəli, hərbiçi ailəsi siz üçün qaz xətti çəkərik. 2 il bundan qabaq mən Bakıdan nümayəndə gəlmişdik. Orada onlayn ilə danışdım. Bizə vəd verdilər hərbiçi ailə olduğu üçün biz siz üçün qaz çəkərik. Bir də ki, hələ olmamış qaldım. Mən də keçmiş ferman ərazisində sağcılar evində qalıram. Mən evimdə barbat vəziyyətləri. Təmirə ehtiyacı var. Sizə dönə-dönə xahiş edirəm. İndi artıq qabaqda qış fəsli gəlir. Mən xəstə adam, yoldaşım da xəstədir. Təqaüdçüyük. Bizim imkanımız yoxdur. Ekologiya imkan vermir ki, biz məsələn, heç olmasa quru odun gətirək evə. Mümkün deyil. Sizdən xahiş edirəm. Mənə kömək göstərəsiniz.